Dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizlərə danışacağıq funksiyanın xassələrindən, əsas funksiya və bir də onlardan yaranan funksiyalar. Birinci növbədə onu qeyd edeyim ki, funksiyalar bu xassələri, təkliyi, cütlüyü və s. haqqında bizim əlavə dərsimiz var. Problemi olan ora baxa bilər. Çünki biz burada daha çox misal izahına yer ayırırıq. Amma gəlin görək, əsas funksiya nədir? Bir də ondan yaranan funksiyaların qrafikləri necə olur? Bura x deyək, x kvadratı yox. Və bura da y deyək. Tutalım ki, bizə y bərabər x kvadratının qrafikini soruşur. X üstü 4-ün qrafikini soruşur. Və ya x üstü 6-nın, yəni x-in cüt dərəcədən qrafikini soruşur. O zaman nəyin yaram uşaqlar? Deməli, birinci növbədə mən x kvadratının qrafikini qurmaq üçün, baxın, bildiyim parabolanı qəbul elədim. Fərz eləyək ki, bizə deyir ki, y bərabər x minus 3-ün qrafikini qurun. O zaman nə edəcəm? Biz demişdik ki, tənliyin kökünü tapırıq. X bərabər 3. Daha sonra x oxu boyunca 3 vahid sağa sürüşdürürük. Baxın, bu bizim əsas qrafikimiz idi. Bu isə artıq ondan törəmə qrafik oldu uşaqlar. Misal üçün, eyni şeyi biz digər qrafiklərə də aid edə bilərik. Tutalım ki, olsun y bərabərdir modulda x funksiyasının qrafiki. Baxın, modulda x funksiyasının qrafikini qurduq biz bu şəkildə. Aha, deyək ki, bu modulda x-in qrafikidir. Mənə deyir ki, modulda x minus 2-nin qrafikidir. Y qoxu boyunca 2 vahid aşağı sürüşdürüb quracağım. Baxın, mən artıq əsas qrafikim bu olur. Modulda x qrafiki olur. Gəlin görək, bu əsas qrafiklərdə qiymətlər oblastı və təyin oblastı necə tapılır? Birinci danışacağıq sabit funksiyadan, hansı ki sol tərəfdə kitabda verilib. Y fx bərabərdir c funksiyasından. Uşaqlar, fx bərabərdir c funksiyası. O deməkdir ki, sən x-ə hansı qiyməti verirsənsə ver, nəticə olaraq y dəyişməyəcək. Tutalım, sənə deyir ki, fx sabitdir. F3 5-ə bərabərdir. Bəs f100 neçədir? Əgər sən sabit funksiyadan danışırsansa, bilməlisən ki, f-in verilən qiyməti hər birisində ödənir. Yəni, səndən f100-ü də soruşsa, f10-u da soruşsa, f-2-ni də soruşsa, sənin cavabın 5 olaraq dəyişməyəcək. Baxın, burada sol tərəfdə özünüzdə görürsünüz. Bax, burada x nə qədər fərqli qiymətlər alır, tutalım, 1 alır, 3 alır, 5 alır, amma ona uyğun olaraq y qoxundakı göstərici heç zaman dəyişmir. Bax, biz buna sabit funksiya deyəcəyik uşaqlar. Sabit funksiyanın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Yəni x hansı qiyməti desəs ala bilər. Amma y-in yalnız bir cavabı var. Tutalım, y bərabər 3 ya da y bərabər 2. Bu şəkildə biz sabit funksiyanı öyrənmiş oluruq. Daha sonra keçid alırıq biz eynilik funksiyasına. Ki, eynilik funksiyası nədir? Y bərabər x. Baxın, eyni ilə bir-birinə bərabərdir. Niyə buna eynilik funksiyası deyərək sizcə? Çünki biz burada x-ə hansı qiymətləri versək, y eyni ilə həmin qiymətləri alacaq uşaqlar. 2 versəm 2-ni, 3 versəm 3-ü. Baxın, bu şəkildə 1 də 1 alır, 2 də 2-ni alır və s. Burada bizim bildiyimiz y bərabər x funksiyası xətti funksiyadır. Düzdür mü aşağılar? Yaxşı, gəlin görək, bunun təyin oblastı nədir? Biz burada x-ə nə verə bilmirik? Lap elə qrafiki də sonsuz uzatsam, x nə ala bilmir ki axı? X bütün qiymətləri alır uşaqlar. Çünki heç bir məhdudiyyət yoxdur. Sən y bərabər x xətti funksiyasında x-ə istənilən bir qiyməti verə bilirsən. Məhz buna görə də funksiyanın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq olur. Bəs yaxşı, bizdən qiymətlər oblastını soruşsa nə deyəcək uşaqlar? Təbii ki, burada, bax, gördüyünüz x nə alırsa, y-də ona uyğun cavab alır da. Deməli, təyin oblastı əgər mənfi sonsuzluq, müsbət sonsuzluq olubsa, buna uyğun olaraq qiymətlər oblastı da mənfi sonsuzluq, müsbət sonsuzluq olur. Eyni zamanda qrafik üzərində, baxın uşaqlar, y bütün qiymətləri sonsuzluğa doğru ala biləcək. Daha sonra danışırıq modulda x funksiyasından uşaqlar. Gəlin görək, modulda x funksiyasının hansı qiymətləri ala bilməz. Modulda x funksiyasında biz bura baxırıq, x-ə nə verə bilərik uşaqlar? Bax, təsəvvür edirsiniz ki, bizim funksiyamız sadə bir y bərabərdir, modulda x-dir. Düşünürsən ki, mən burada x-ə təyin oblastı olaraq hansı qiymətləri verə bilərəm? Təbii ki, mənfi sonsuzluqdan müsbət sonsuzluğa hər bir qiyməti verə bilərəm uşaqlar. Ona görə də mən deyəcəm ki, burada təyin oblası bütün ədədlərdir.
Amma bəs gəlin görək, baxın, qrafikə diqqətinizi çəkmək istəyirəm. Bu funksiya qiymət olaraq nə alacaq? Fikir verirsinizsə, ancaq y-in müsbət yarım oxundadır, ay uşaqlar, bunun qiymətləri. Onda deyəcək ki, qiymətlər oblastı ancaq sıfırdan müsbət sonsuzluğadır. Baxın, lab qrafiki burada götürüb göstərəcəm ayrıca uşaqlar. Deməli, bu olacaqdır mənim modulda x funksiyamın qrafiki deyək ki. Və indi baxıram ki, bu funksiya heç vaxt aşağıda, y-qoxunun aşağısında qiymət almayacaq. Ancaq müsbət yarım oxda qiymət alacaq. Və sonsuzluğa doğru da gedəcək uşaqlar. Yəni, qollarını uzatsaq, sonsuzluğa doğru qiymət alır. O zaman biz deyirik ki, qiymətlər oblastı, y-qin ala biləcəyi qiymətlər sıfırdan müsbət sonsuzluğadır. Daha sonra diqqətlə baxıram ki, görüm. Bəs yaxşı, bu funksiyanın artma aralığı nədir, azalma aralığı nədir? Baxın uşaqlar, fikir verirsinizsə, funksiya sıfıra qədər düşür, azalır. Deməli, mən deyəcəm ki, azalma aralığı mənfi sonsuzluqdan sıfıra qədərdir. Bəs yaxşı, daha sonra nə edir? Artıq sıfırdan başlayaraq fikir verirsinizsə, artmaya doğru gedir. Artan funksiya nə idi? Baxın, x də artır, y də artır. X oxu üzərindəki göstəricim də artır və buna uyğun olaraq y oxu üzərindəki göstəricim də artır. Onda belə çıxır ki, bu olur bizim azalma aralığımız. Amma sıfırdan müsbət sonsuzluğa göstərdiyimiz yaşılan, bax bu aralıq, olur bizim artma aralığımız, ay uşaqlar. Bax, buna görə də biz bu funksiyanın, demək olar ki, minimum nöqtəsinə də fikir verə bilərik əslində. Sadəcə bir dənə minimum nöqtəsi var. Bilirsiniz niyə? Çünki bu funksiyanın maksimumu yoxdur, sonsuzluğa doğru gedir. Bu harada dayanacaq ki? Ona görə maksimumu yoxdur, amma minimum nöqtəsi 0,0 nöqtəsidir. Daha sonra keçid alıram növbəti. Fx bərabərdir 1 bölək x funksiyasına. Hansı ki, biz bunu izahda tərs funksiya olaraq izah eləmişdik uşaqlar. Y bərabərdir 1 bölək x. Və biz onu da qeyd eləmişdik ki, burada məxrəc 0-dan fərqli olmalıdır. Məsələn, bizdən bu funksiyanın təyin oblastını soruşsa, biz deyəcəyik ki, x fərqlidir 0. Yəni, 0-dan başqa bütün ədədlər ola bilər uşaqlar. Təyin oblastımız artıq hazırdır. Yaxşı, bizdən soruşsa ki, bu funksiyanın qiymətlər oblastından ola bilər. İndi uşaqlar, bu funksiyanın qiymətlər oblastı da heç vaxt sıfır olmayacaq. Düzdə deyə bilərsiniz ki, müəllim, qiymətlər oblastında axı biz ümumi sıfır almır deyə bir şərt qoymuruq. Bilirsiniz, bu şərt hardan qaynaqlanır? Sizin surətdə konkret bir ədədiniz var, bir qiymətiniz var. Biri nəyə bölsə sıfır eləyər axı? Heç nəyə. Dolayısıyla bu funksiyada koordinat oxları bizim üfüqi və şaquli asimptotlarımızdır. Biz nə demişdik? Demişdik ki, məxrəc sıfır ola bilmirsə, biz buna deyəcəyik üfüqi asimptot. Və ümumiyyətlə cavab, yəni y sıfırı ala bilmirsə, biz buna deyəcəyik şaquli asimptot. Yəni, asimptotlar bölməsində daha ətraflı buna izahına baxa bilərsiniz. Ümumiyyətlə də dedik ki, qiymətlər oblastı da, təyin oblastı da eynidir. Hətta sual verə bilərsiniz ki, qrafiki niyə birinci, üçüncülükdən keçibdir? Bu sualı da verə bilərsiniz uşaqlar. Bax, sizcə fx bərabərdir, 1 bölək x-in qrafiki. Niyə məhz birinci, üçüncülükdən keçibdir? Təklif eləyərəm ki, qiymətlər verərək x və y-ə, bax, bunun da qrafikini özünüz qurasınız. Amma mən diqqətinizi nəyə çəkmək istəyirəm? Bu funksiyanın ümumi forması k bölək x şəklindədir. Və şərtimiz budur ki, k sıfırdan böyük bir ədəd olarsa, o zaman 1 və 3-cü rübdən keçəcəkdir bizim hiperbolamız. Amma k sıfırdan kiçik olardısa, məsələn, mənfi 2 bölək x funksiyasının qrafikini soruşsaydı bizdən, o zaman bax, 2-ci, 4-cü rübdən keçəcəkdir. Niyə sualını versəniz? Hər zaman deyirəm uşaqlar, o niyəni siz araşdırın. Yəni, bir dəfə bax, burada x-ə qiymətlər verin, araşdırın, y-i qurun, görəcəksiniz ki, bu formada qrafik alırsınız uşaqlar. Bir dəfə də, bax, k böyükdür x şərtində, yəni elə 1 bölək x, lap tutaq ki, 3 bölək x. Bir dəfə də burada x-ə qiymətlər verin və ona uyğun qrafiki qurun. Özünüz qrafiki qurub niyəni araşdırmağa çalışın ki, o daha gözəl öyrənmə metodudur. Deməli, növbəti kvadratik funksiyadan danışacaq uşaqlar, bununla da aid ayrıca bir dərs izahımız var. Y bərabərdir x-in kvadratı. Deməli, biz buna kvadratik funksiya demişdik. Qrafikini isə biz parabola olaraq qəbul eləmişdik uşaqlar. Bəs indi baxaq görə, bunun qiymətlər oblastı və təyin oblastı necədir uşaqlar? Bax, biz burada x-ə nə verə bilmərik ki? Sonsuzluğa doğru biz x oxunda nə istəyiriksə qiymət verə bilərik. Məhz buna görə də biz deyəcəyik ki, təyin oblastı, baxın, mənfi sonsuzluq, bax, buradadır. Mənfi sonsuzluq, müsbət sonsuzluqdur, bunu silim. Deməli, x istənilən qiyməti ala bilər. Burada x-ə hansı qiyməti istəsən ver. Amma sual versək ki, bəs y nə ola bilər?
Y ancaq müsbət yarım oxda qiymətlər alır uşaqlar. Y ancaq müsbət ədədlər ola bilər. Bax, fikir verirsinizsə, ona görə də qiymətlər oblastını sıfırdan müsbət sonsuzluğa götürüblər. İndi gəlin baxaq görək uşaqlar. Bu funksiyanın deməli minimumu nədir? Bir də artma və azalma aralığı nədir? Gəlin bir balaca da buna nəzər salaq, daha sonra misal izahlarına keçək. Deməli, neyirəm uşaqlar? Bu funksiya harda azalır? Baxın, düşür aşağı, azalır. Hara qədər? Sıfıra qədər. Bəs hardan gəlirdi? X-in hansı qiymətlərindən gəlirdi? Mənfi sonsuzluqdan gəlirdi uşaqlar. Mənfi sonsuzluqdan. Sıfıra qədər bu funksiya azalır. Daha sonra bir də baxıram bu tərəfə uşaqlar. Baxın, x getdikcə nəyinir? Artır. Amma ona münasib olaraq y nəyinir? O da artır. Onda belə çıxır ki, x artdıqca y də artırsa, bu getdikcə artan funksiyadır. Yəni, sıfırdan müsbət sonsuzluğa doğru bu funksiyanın qollarına fikir verin uşaqlar. Sonsuz artan funksiyadır. Bu da olur bizim artma aralığımız. Ümid edirəm ki, aydın oldu uşaqlar. Daha sonra sizə danışacağım kub paraboladan. Gəlin görə kub parabolanın qrafiki necə olur? Qrafiki özü verib də artıq uşaqlar. Deməli, dərəcəsi təkdir. Fikir verirsinizsə, x kubudur. Burada x-ə nə verə bilmərəm? X-ə hər bir qiyməti verə bilərəm. Baxın, təyin oblastı. Mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Yaxşı, cavab olaraq x-in kubu burada hansı qiyməti ala bilməz? Mənfi qiymət ala bilərmi x-in kubu? Alar da, yəni yalmır ki, mənfi 2 qoysam mənfi 8 eləyəcək. 0 ala bilərmi? O da olar. Müsbət qiymət ala bilərmi? Bu da mümkündür. Onda belə çıxır ki, təyin oblastı da mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Qrafik üzərində görmək istəsəz, baxın, qrafiki sonsuzluğa doğru uzada bilirəm. Və x getdikcə y sonsuzluğa doğru qiymətlər alır. Eyni zamanda mənfi sonsuzluğa doğru qiymətlər alır. Bu şəkildə qrafik üzərində də ətraflı baxa bilərsiniz uşaqlar. Keçid alıram növbəti kök altta x funksiyasına. Demək olar ki, uşaqlar, məhdud funksiya aşağıdan daha doğrusu məhdud funksiyadır. Fikir verirsinizsə, mən burada x-ə nə verə bilmirəm? Mənfi qiymətlər verə bilmirəm. Cüt dərəcədən kök altında mənfi olmur axı. Niyə deyə soruşsanız, ayrıca bir ispat videomuz var bundan bağlı uşaqlar. Deməli, indi baxıram, bax bura. X-ə qiymətlər verirəm və buna uyğun olaraq Y nəyir? Artır. Deməli, mən buna deyirəm ki, müsbət, sıfırdan müsbət sonsuzluğa. Mən X-in ancaq müsbət tərəfinə baxa bilirəm. Yaxşı, mən X-ə müsbət qiymətlər versəm, baxın, sıfırdan müsbət sonsuzluğa, kökə altından nə çıxacaq? Müsbət ədəd çıxacaq. Onda belə çıxır ki, həm də qiymətlər oblastı sıfırdan müsbət sonsuzluğadır. Sıfırı, yəni sıfıra bərabər olduğu nöqtə, elə X bərabərdir sıfır nöqtəsidir. Ekstrem nöqtəsi də yoxdur. Yəni, minimumu, maksimumu, ekstrem nöqtəsi. Biz deyəcəyik ki, bu funksiyanın ekstrem nöqtəsi yoxdur. Daha sonra nə edəcəyik? Keçid alacaq birinci tapşırığa. Görə birinci tapşırıqda bizə nə verilib və nə soruşulur? Birinci tapşırıqda deyir ki, verilmiş funksiyaların qiymətlər cədvəlini tərtib edin. Qrafiklərini eyni koordinat müstəvisində qurun. Ortaq nöqtələrini göstərin. Biz y bərabərdir kök altta x funksiyasının, eyni zamanda y bərabərdir 1 bölək x funksiyasının qrafiklərini qurmalıyıq. Bizdən tələb olunan budur ki, baxın, mən formal şəkildə qrafiklərini quracağım, amma daha sonra bura x deyirəm, burada y deyirəm. Artıq yuxarıda öyrəndiyimə əsasən quracağım bu şəkildə. Bu da 1 bölək x-in qrafikidir. İndi bizdən tələb olunan qiymətləri yazaq. Mənim hər zaman əslində şagirddən gözlədiyim nədir? Sual verməlidir ki, niyə bax 1 bölək x-in qrafiki, niyə məhz hiperboladır? Bu niyə sualına cavab tapmaq üçün? Məncə x-ə və y-ə qiymətlər verin özünüz araşdırın uşaqlar. Çünki niyə sualı həqiqətən də böyük əhəmiyyət kəsb edir. Şagirdin öyrənməsinin əsasını təşkil edir o. Niyə? Məsələn, kök altta x funksiyasının qrafiki niyə bu şəkildə bir əyridir? Bunu necə müəyyən eləyəcəksiniz? Hər birinə qiymət verməklə. Birinci biz dedik, hansınla başlayacaq? Kök altta x-dən. X-ə qiymətlər verib kök altta x-i müəyyən eləyəcəyik. Görək, doğrudanmı bu şəkildə bir qrafik alınır? X-ə 0 verəcəm, 0 çıxacaq. Mənfi qiymət verə bilmərəm, bəllidir. X-ə 1 versəm, 1 çıxacaq uşaqlar. Daha sonra, hətta x-ə 3-də 1 versəm, kök altında yox. Kök altında da gəl elə qiymətlər verim ki, burdan kök altından çıxa bilsin. X-ə 4 versəm, kök altından 2 çıxacaq. X-ə 9 versəydim, kök altından 3 çıxacaqdır. İndi gəlin buna əsasən,
dəqiq qiymətlərlə biz burada quraq və sübut edək ki, bizim qurduğumuz qrafik düzdür. X 0 olanda Y 0 olub. X 1 olanda Y 1 olub. Şərti qəbul edəcəm. X 4 olanda, misal üçün, Y 2 olub uşaqlar. X 9 olanda Y 3 olub uşaqlar. Şərti qəbul elədim uşaqlar. Yəni, konkret bura 9 saymadım. Fikir verirsinizsə, əgər baxın, mənim çəkdiyim əyri kimi bu şəkildə bir əyridir. Deməli, nə etmək lazımdır? Qiymətlər verib özümüz qurmağımız daha yaxşı öyrənmə metodudur. Bu olsun bizim kök adlı X funksiyamızın qrafiki. Keçid alıram indi ikinciyə uşaqlar. İkincidə bizdən nəyi soruşur? 1 bölək X-i. X-ə qiymətlər verəcəm və 1 bölək X funksiyası üçün artıq qiymətlər alacam. X-ə ilk öncə verirəm, 0 verə bilmərəm, bəllidir. 1 verirəm uşaqlar. X-ə 1 versəm, cavab 1 olacaq. X-ə 2-də 1 versəm, cavab 2 olacaq. Hətta X-ə 3-də 1 versəm, cavab 3 olacaq. X-ə 2 versəm, cavab 1 bölək 2 olacaq. Bu şəkildə. Gəlin, indi verdiyimiz qiymətləri quraq uşaqlar. Bunu da qırmızı ilə qurmağa çalışacağım. X-ə 1 versəm, Y-q 1 olacaq. Nöqtəmin biri budur. X-ə 2-də 1 versəm, Y-q 2 olacaq. Nöqtəmin biri bu şəkildədir. 3-də 1 bax, haradasa buradadır, Y-q 3 olacaq. Biri də bu şəkildədir uşaqlar. Daha sonra, əgər X-ə 2 verərəmsə, cavabım 2-də 1 olacaq. Baxın, Y-q oxu üzərində. Və artıq qrafikimi qururam. İndi diqqətinizi nəyə çəkmək istəyirəm? Fikir verirsinizsə, bunlar bir nöqtədə kəsişdilər. Bəs bunların kəsişdiyi nöqtə hansı nöqtədir? Gəlin baxaq uşaqlar. Elə bir nöqtədir ki, orada X-də, Y-də eyni qiyməti alıb. Yəni, 1-i alıb. Baxaq uşaqlar, X-in də, Y-in də 1 olduğu nöqtə, X-in də, Y-in də 1 olduğu nöqtə. Deməli, bunların bir ortaq nöqtəsi var. Yaxşı, A variantını qurdu uşaqlar, keçək B variantına. B-ni də mən quracam, artıq C variantını siz özünüz qurarsınız. Deməli, keçid alıram B variantına uşaqlar. Görə B variantında bizdən nə soruşulur? Y bərabərdir X funksiyasını, bir də Y bərabərdir X-in kubu funksiyasının qrafiklərini qurmalıyıq. Bu şəkildə qrafiklərini qurmağa çalışaq. X-in kubu funksiyası və bir də Y bərabərdir X funksiyası. X-in kubunu elə bir şəkildə qurum ki, o mənim quracağım Y bərabərdir X-ə mane olmasın. Aha, bir də Y bərabərdir X. Aha. Bircə dəqiqə, bu qrafik elə olmalıdır ki, koordinat başlanğıcından keçəndən sonra onların kəsişdiyi nöqtəni, aha, deyək ki, bir burada kəsişdilər, bir də burada. Aha, indi baxaq, gəlin görək bunlar harada kəsişiblər. Qrafiklərini qurduq, bu da X-in kubuydu uşaqlar. Fikir versəsə, 3 yerdə kəsişiblər. 3 yerdə bunların bərabər qiyməti var. Amma harada? Funksiyaların kəsişmə nöqtələrini tapmaq üçün mən bayaqki kimi qiymət verməyəcəm. Siz qiymətlər verib tapa bilərsiniz. Hansı ki, bayaq qiymətlər cədvəli çəkdik. Mən bərabərləşdirməyin tərəfdarıyam. Çünki bu daha qısa üsul uşaqlar. Biz bilirik ki, funksiyalar kəsişirsə orada bərabər qiymət alırlar. Ona görə də bizə verilən, bax bu iki funksiyanı bir-birinə bərabərləşdiririk. Birinci halda x bərabərdir 0, ikinci halda hər tərəfi x-ə bölsəm x kvadratı bərabərdir 1 alıram. İndi fikirləşirəm, nəyin kvadratı 1 eləyir? Plus minus 1-in. Nə qədər uyğunsuz olsa da uşaqlar, yəni uzaq düşdü bilirəm, çünki biz bunun təqribi qurduq. Bura mənfi 1 deyirəm, kəsişmə nöqtəsinin birinə, bura müsbət 1 deyirəm və bir də 0-da. Deməli, bunların 3 dənə kəsişmə nöqtəsi var. Daha sonra C variantını artıq siz özünüz işləyin. Qeyd edim ki, C variantı maraqlı sualdır uşaqlar. Qrafiki quranda maraqlı bir görüntü alacaq. Kəsişmə nöqtələrində də həmçinin. Üçüncüsü də, yəni C variantı da qaldı sizə. Tapşırıq 1-də. Keçid alıram tapşırıq 2-yə. Görək tapşırıq 2-də bizdən nə soruşulur? Mənfi 1 və mənfi 1. Eyni zamanda 0, 0. 1, 1. Nöqtələri funksiyanın qrafiki üzərindədirsə, bu qrafikin hansı funksiyaya aid olduğunu düşünürsünüz. Gəlin bir dənə qrafik çəkək uşaqlar və görək hansı funksiyaya aid olduğunu düşünürük. Mənfi 1, mənfi 1. Bax, nöqtənin biri budur. 0-da 0, 1-də də 1 olacaq uşaqlar. Bu şəkildə bir qrafik olacaq. Bizcə hansı funksiyanın qrafikidir? Y bərabərdir X funksiyasına. Düz deyil mi uşaqlar? Çünki baxın, Y, X. X, Y, X, Y, X, Y bu şəkildə hər birisində X, Y-ə bərabərdir. Hətta mən bunu sonsuz uzatsam da dəyişməyəcək. 5-ə 5, misal üçün 7-yə 7 uyğun gələcək. Yaxşı, indi baxıram A variantına. Görək A variantında bizdən nə soruşulur uşaqlar? Əgər mənfi 1, mənfi 1 nöqtəsini
mənfi bir müsbət birə dəyişəriksə nə baş verər? Bax, bu nöqtəni mənfi bir mənfi birə. X-i mənfi bir, Y-i birə dəyişəriksə nə baş verər? Bax, bizim əvvəlki funksiyanın əvvəlki halı necə idi? Ancaq bura qədər idi. Düzdür mü uşaqlar? Bunu biz uzatdıq. İndi bizə deyir ki, bu hissəni kəsdik və bu şəkildə qatladıq. Sizcə bu hansı funksiyanın qrafikinə oxşuyur? Modulda X funksiyasının. Düzdür mü uşaqlar? Baxın, bunu kəsirəm artıq. Çünki deyir bunu digəri ilə əvəzlə. Kəsdim. Hansı funksiyanın qrafikinə bənzədi? Modulda X funksiyasının. A variantı hazır. Keçid alıram B variantına. B variantında deyir ki mənə, əgər mənfi 1, mənfi 1 nöqtəsini sən 9 və 3 ilə əvəz eləsən. 9 və 3 ilə. Aha. İndi gəlin biz qrafikimizi əvvəlki halına qaytaraq uşaqlar. Əvvəl necə idisə o şəkildə də saxlayaq. Mənfi 1, mənfi 1 idi. Müsbət 1, müsbət 1 idi. Bu şəkildə. Bizə deyir ki, sən mənfi 1, mənfi 1-i 9, 3 ilə. Bax, bura formal 9 deyirəm. Bura da formal 3 deyirəm uşaqlar. Gəlin bu şəkildə əvəz edək. Görək, nə alınır? Aha, artıq bunu silir uşaqlar. Nə alındı? Kök altta x funksiyasının qrafiki. Baxın, 1-ə 1, 9-a 3. Mənə nəyi xatırladır? Kök altta x funksiyasının qrafikini. Bu da oldu B variantımız. Keçid alaq C variantına uşaqlar. C variantında isə bizə deyir ki, deməli, sən mənfi 1, mənfi 1 nöqtəsini aha, verilmiş nöqtələrə, bax bu nöqtələr verilmişdi əvvəldən, bunlar olduğu kimi saxlayaq. Deyir, bu nöqtələrin içərisində bir dənə də mənfi 2, mənfi 8-i əlavə elə, bir də müsbət 2, müsbət 8-i. Gör, hansı qrafik yaranır. Yaxşı, gəlin baxaq, görək uşaqlar. Aha. Deməli, qrafikimiz elə oldu ki, mənfi 8-i göstərə bilməyəcəyik. Neyə bilər uşaqlar? Bu şəkildə quraq. Aha. Mənfi 1, mənfi 1. 0-a 0, 1-ə 1. Bu, burada qalsın. Sonra deyir ki, bura bir dənə də mənfi 2 ilə mənfi 8-i əlavə elə. Mənfi 8-i formal qəbul elədim. Baxın, mənfi 2 ilə mənfi 8-i əlavə elədim. Bir də deyir, müsbət 2 ilə müsbət 8-i. Baxın, əlavə elədim. Burada. Aha, bu şəkildə. Hansı funksiyanın qrafiki alındı? X-in kubu. Baxmadan da demək olardı mı? Olardı uşaqlar. Mənfi 1-in kubu, mənfi 1. 0-ın kubu, 0. 1-in kubu, 1. Mənfi 2-nin kubu, mənfi 8. 2-nin kubu, müsbət 8. Deməli, bu x kubunun qrafikidir. Funksiyadır ya da o funksiya olaraq x kubu funksiyasıdır. Keçid alıram nəyə uşaqlar? Üçüncü tapşırıqa. Görək burada bizdən nə soruşulur. Y və X dəyişənləri arasında asıllığın düz mütənasiblik və ya tərs mütənasiblikdən biri olduğu məlumdur. Yəni, bizim Y bərabər ya KX-dir, ya da K böl X-dir. Bu, düzün asıllığıdır. Bu da tərsin asıllığıdır. İndi bizə deyir ki, F2 2-yə bərabərdir. F4-də 1-ə bərabərdir. Birinci A bəndi, deyir düsturunu yazın. İndi gəlin görək ilk öncə, bu düz mütənasibdir, yoxsa tərs mütənasibdir. Əgər mən buna düz mütənasib kimi baxsam, bax Fx olmalıdır və Fx olanda cavab nə olub? 2. Yəni x2 olanda y2 olub. Gətirirəm, bax birinci funksiyada y-in əvəzinə 2 yazıram, k vuraq x-in də əvəzinə 2 yazıram. Yaxşı, hər tərəfdən 2-lər ixtisar getsə, k-nı nə alaram? 1. Daha sonra isə bu qiyməti gətirib yazacam. Yenə y-in əvəzinə 1 yazıram, k vuraq x-in əvəzinə 4 yazıram. K-ni nə almış oldum? 4-də 1. Olmadı axı uşaqlar, mən k-ya 2 fərqli qiymət aldım. Amma mən k-ya 1 qiymət almalıyam. Ona görə də deməli artıq düz mütənasibim ödəmədi mənim. Bu dəfə nə edəcəm uşaqlar? Düz mütənasibi yoxladığım hissəni silirəm və keçid alıram tərs mütənasib kimi baxacam bir də buna. Deməli, tərs mütənasib dediyinə görə artıq burada yoxlamalıyıq uşaqlar. Y-in əvəzinə nə yazacağım? 2. 2 bərabərdir. K bölək X-in də əvəzinə. Baxın, məxrəcə 2 yazacağım. Məxrəci qarşıya vursam, K bərabər 4. Bu öz yerində. Daha sonra keçid alıram Y-in əvəzinə 4 yazacağım. Bərabərdir. K bölək X-in əvəzinə A. Üzrlü sayın. X-in Y-in əvəzinə 1 yazacağım. Yəni cavab buradadır. K bölək X-in əvəzinə. Bax, bu X-in qiymətidir. 4 yazacağım. Məxrəci qarşıya vursam, K-nı 4 almış olaram. Fikir verirsinizsə, K hər ikisində də eyni alındı. Deməli, bu tərs mütənasib asıllığa uyğun olmuş. Və tərs mütənasib asıllıqda K-nın 4 olduğunu tapdıq artıq. Bu hazır. İndi A-da deyir, düsturun yazın. Yazmışıq. B
B-də deyir ki, qrafikini qurun. Gəlin qrafikini quraq uşaqlar. Qiymətlər verməyəcəm. Vaxt itirməyi baxımından qiymət verib qurmayacağam. Amma bir şey dəqiq bildik ki biz. Bax elə burada hazır qiymət özü veribdir də uşaqlar. Deməli, nə eləyəcəyik biz? Deyir ki, F2-də 2-dir. 2-də 2-dir. Biri bu. 4-də də 1-dir. 4-də də 1-dir. Bu şəkildə. Amma bu kifayət deyil. Misal üçün, gəlin fərqli bir qiymət verək. Ya da heç qiymət vermədən qururam. Siz qiymətlər verin amma. Siz öyrənmək üçün uşaqlar qiymətlər verin. Bax, burada X-in yerinə qiymətlər yazıb, hesablayıb yazacaqsınız. Niyə mən hazır bilirəm ki, bu şəkildədir? Çünki K bölək X funksiyasında K sıfırdan böyük olarsa, birinci, üçüncü rübdən keçirdi. Və X-ə də qiymətlər verdim, mənə yalnız birinci rübdəki hissəsi lazım idi. Onu da qurdu uşaqlar. Daha sonra keçid alıram nəyə uşaqlar? Amma bu demək deyil, bunu biz tək tərəfli qurduq. Ümumiyyətlə qursaq, x-ə mənfi qiymətlər versək, biz 3-cü rübdəki hissəsində almış olacağıq. Ona görə də mən təklif edirəm ki, siz burada x-ə müsbət qiymətlər verib müsbət tərəfini və digər tərəfdən x-ə mənfi qiymətlər verib mənfi tərəfini də özünüz tamamlamış və sübut etmiş olasınız ki, doğrudan da qrafik bu şəkildədir. Deməli, növbəti, dördüncü tapşırıqdan danışacağım uşaqlar. Dördüncü tapşırıqda PV bölünsün T bərabər dinəyə sabitə, yəni konstant. Bizə deyir ki, bu ideal qazın hal təmiyidir. Düsturda PV və T kəmiyyətlərindən hər hansı birini sabit qəbul edin. Digərləri arasındakı asıllığa baxın. Gəlin belə düşünək. P-yə mən sabit deyəcəm uşaqlar. P bərabərdir konstant. Sabit birisinə konkret bir ədəd deyəcəm. P bərabərdir K deyəcəm. Konkret bir ədəd. Mən burada dəyişən kimi V bölək T-yə fokuslanıram əsas. Bu konstantda sabit bir ədəddir. Lap ilə buna bir S sabiti deyərəm. V ilə T-nin arasındakı asıllıq sizcə necə asıllıqdır uşaqlar? Biz demişdik ki, düz mütənasib asıllıqda nisbətə baxılır. Fikir verirsiniz V böl T. Ya da belə də deyə bilərik. V bərabərdir T vuraq konstant. Yəni məxrəci qarşıya vurarıq. Qarşı-qarşıya gəlirsə V artdıqca T də artacaq. Ya da V azaldıqca T də azalacaq. Eyni istiqamətdə olduğuna görə biz buna nə deyəcəyik uşaqlar? Biz deyəcəyik ki, burada düz mütənasib asıllıq var. İndi gəlin baxaq. Bax, bu birinci halımız uşaqlar. Biz T-ni sabit qəbul eləmişdik. Gəlin bir dəfə də T-ni sabit qəbul eləyək. Görək onda nə baş verir, ay uşaqlar? T-ni sabit qəbul eləsək nə baş verəcək? Bu dəfə yazıram T bərabərdir konstant. Aha. Onda əlimdə qalır PV bərabərdir konstanta. Artıq T-ni konkret bir ədəd qəbul eləmişəm. P ilə V arasında bu nəyi xatırladır mənə? Hasili. Hasillər arasındakı asıllıq hansı asıllıq idi? Tərs mütənasib asıllıq idi uşaqlar. O zaman biz deyirik ki, PV hasili arasındakı asıllıq tərs mütənasib asıllıqdır. Ümid eləyirəm ki, aydın oldu. Artıq V-ni sabit qəbul eləmirəm. Çünki P ilə V eynidir uşaqlar. V-ni də sabit qəbul eləsək, P bərabərdir T vuraq konstant olacaqdı da, yəni P artdıqca T də artacaqdı. Hər ikisi də düz mütənasibə uyğundur. Növbəti, keçid alıram 5-ci tapşırığa. Görək 5-ci tapşırıqda bizdən nə soruşulur uşaqlar? Cədvəllə verilmiş funksiyaların qrafiklərini qurun. Aha, hər bir funksiya üçün aid olduğu ailənin əsas funksiyasını yazın. Gəlin yazmağa çalışaq uşaqlar. Birinci də başlayıram. X və Y-ə qiymətlər verməyə. X 3 olub. Burada birbaşa qəbul edəcəm uşaqlar. Bura 3 deyirəm. X 3 olub. Y-i 7000-dən başlayacağım. Çünki başqa cürə mümkün deyil. 4 olub. Bunu əvvəlcə düzüm 8000, daha sonra 9000, 10086-ya qədər gedir. Bunun iki damanı bir qəbul edeyim ki, biraz daha səliqəli olsun uşaqlar. Siz dəftər damasına daha rahat çəkə bilərsiniz. Demək, buranı 7000 yazaq. İki damadan bir, buna 8000 deyək. Daha sonra buna 10000 deyək. Buna da 11000 deyək. Aha, bu şəkildə. Daha sonra nəyə baxırıq? Bura oldu. 3-də nə qədərdir? 3, 4, 10-a qədər. 5, 6, 7, 8, 9, 10. Əslində, bunda 2 dama qəbul edə bilərdik.
Deməli, 3-də 7931. 3-də 7931. Yəni 8000-ə yaxın. Çox da yaxın yox, tən yarı olmasın. 8000-ə yaxın bir yerdə, bax burada. Bircə dəqiqə 7931. Hədə lap yaxındır. Buralarda bir yerdə. Daha sonra nə edəcək uşaqlar? 4-də 8306. 4-də 8000-i biraz keçib. Aha, 8306. 5-də 8800. 8000 lap keçib. Aha, 8800 bu şəkildə. Daha sonra 6-da 9206. 6-da 9206. Aha. 7-də 9588. 9500 hardasa tən yarısı. Daha sonra 8-də 10076. 10000-i biraz keçib. Aha, 10076-da daha az keçib hətta. Sonra 9-da 10444. 9-da 10444. Aha. Və 10-da da 10876. Bu şəkildə. Və bu şəkildə bir qrafik oldu uşaqlar. Aha. Bu oldu mənim A bəndimin qrafiki. Deyir 2022-ci ildə. Bax bu 2012-ci ildir. Biz burdan neçə vahid gəlmişik üzərinə? Baxın, 7 vahid gəlmişik. Deməli, bu da 2019-dur. 2022-ci ili qursaq, haradasa 11, 12, 13, 2020, 21, 22. Deməli, 13-ə düşəcək uşaqlar. Bizə deyir ki, burada təxmini nə qədər olacaq? Bunu artırsaq, digərləri kimi, haradasa digərlərinə uyğun artıra bilərik əslində uşaqlar. Haradasa 11000-dən biraz keçəcək bu şəkildə. Zaten bunu bizə təqribi veribdi. Deməli, keçid alıram B variantına. B variantında deyir ki, yenə cədvəl verib və bizdən qrafik qurmaq tələb olunur. Gəlin qurmağa çalışaq uşaqlar bu şəkildə və bu şəkildə bir qrafik olacaq. X-imiz, bu da Y-imiz. X 3 olanda 3, 4, 5, 6 bu şəkildə başlayaq 3-dən elə. Aha, x-imiz hazır. İndi keçid alaq y-ə. Y-də 15-dən başlayır və 15-15-də artıra bilərik. 15, 5-5 artırsaq əgər. 15, 25, 35, 45 bu şəkildə. Aha, neyin edin uşaqlar? 3-ə 15 uyğun gəlib. Qrafiki qırmızı nöqtəyə ilə qeyd eləyəcəyik. 4-ə 30 uyğun gəlib. 4-ə 30. Aha. Daha sonra 5-ə 40 uyğun gəlib. 5-ə 40 bu şəkildə. Daha sonra 6-ya 50 uyğun gəlib. 5-ə 40. Ha, 5 burdadır. 40 burada olacaq uşaqlar. 6-ya 50 uyğun gəlib. Gəlin baxaq. 50. 45-dən də yuxarıda. Aha. Daha sonra 7-yə 45 uyğun gəlib. Artıq düşürük aşağı bu şəkildə. 8-ə 42 uyğun gəlib. 42, haradasa bu şəkildə. 9-a 31 uyğun gəlib. 31. Aha. Daha sonra 31. 35-dən aşağıda olacaq bu. 7-yə. Daha sonra 10-a nə uyğun gəlib? 10-a da 18 uyğun gəlib. 18 haradasa... 15-dən yuxarıda bu şəkildə. Gəlin bunları birləşdirək. İndi biz tam olaraq kalkulyatorda qurmadıq uşaqlar. Yəni, əllə qurmağa çalışdıq. Deməli, bizə nə deyir? Deyir ki, 17-30-da satılan çörəklərin sayı. 17-30-da. X bərabər 3 olan. Bax, burada saat 15:00-dur. 16:00, 17:00, 17:30. Baxın, təqribi bura düşəcək uşaqlar. Və təxmini neçə çörək satılmış olacaq? 45 çörək satılmış olacaq. Daha sonra, ikinci tapşırıqda bizə deyir ki, bunlar hansı qrafika uyğun gəlir? A bəndi, fikir verirsinizsə, baxın, A bəndi buna uyğun gəlir uşaqlar. Burada xətti qrafika almışdıq. B bəndi isə, baxın, B bəndi də buna uyğun gəlir uşaqlar. Burada da gördüyünüz kimi aldığımız qrafik, həmin o sizin aldığını, burada verilən qrafikə daha çox uyğundur. Daha sonra,
Yeni mövzumuz gəlir uşaqlar. Yeni mövzunun izahında dayanıram artıq. Çox yorucu olsun istəmirəm. Uğur olsun hər birinizə.